Xocalı soyqırımının 30 illiyi ilə bağlı anım tədbirləri Tərtərdə də keçirilir. Daha ətraflı birbaşa bağlantıda olan əməkdaşımız Elnur Tofiqdən eşidək. Elnur, salam. Salam, hər vaxtınız xeyirli olsun. Bəli, bugün Xocalı faciəsindən xalqımıza qarşı törədilmiş soyqırımdan 30 il ötür. Elə ölkənin bütün yerlərində olduğu kimi Tərtərdə də Xocalı soyqırımı, Xocalı faciəsi anılır. Rayon ərazisində şəhidlərin xatirəsinə ucaldılmış abidə kompleksinə tərtərlər axın edir. Həm bura sakinlər, həm rayon ictimaiyyəti gəlir, həm müharibədə şəhid olmuş Azərbaycan övladlarının, həm də Xocalıda qətl edilmiş mülki insanların xatirəsi burada anılır və ehtiramla yad edilir. İnsanlar elə bu abidə kompleksinin qarşısına tərgüllər qoymaqla Xocalı şəhidlərinə olan ehtiramlarını nümayiş etdirirlər və paralel olaraq həm də kompleksdə yəqin ki, operatorumuz sizə göstərir, məktəblərin əl işindən ibarət Xocalı məktəblilərin gözü ilə adlı sərgi də nümayiş olunubdur. Məktəblilər çəkdiyi rəsm əsərləri nümayiş olunur. Baxmayaraq ki, 44 günlük vətən müharibəsində həm Xocalının, həm də 1-ci Qarabağ savaşında şəhid olmuş Azərbaycan övladlarının qanı 1-5 alındı. Elə biz 2-ci vətən müharibəsində, 2-ci Qarabağ savaşında da bunu yaşadıq ki, ermənilər yenə mülki insanlarımızı hədəf aldı, atəşə tutdu. Amma bütün bunlara baxmayaraq, biz bütün konvensiyalara, müharibə qanunlarına əməl edərək bu şəhidlərimizin, bu yerdə qalmış qanı aldıq, özə 1-5. Əlbəttə, tədbir bu cür davam etməklə yanaşı, rayon ərazisində digər silsilə tədbirlər də davam edəcəkdir. Bizdən hələlik bu qədər. Söz sizədir. Təşəkkür edirik ətraflı məlumatı üçün.